Nigarın evliliyindən danışaq. Artıq sənədimiz, sübutumuz var. Əminəm ki, söz söhbətlər yığışacaq. Çünki Nigarın toyuna qədər o qədər söz söhbətlər oldu ki, ayrıldı, nişan qayıtdı, pozuluşdu, belə filan. Allah xeyirlisindən eləsin, xoşbəxt ol, sağ salamat, gözəl ailəyə sahib ol. Amin. Və Nigar, özündə necədir vəziyyət? Bir ailəli xanım olaraq özünü necə hiss eləyirsən? Artıq bərabər yaşayırsınız mı, yoxsa toyu gözləyirsiniz? Bu barədə səni sevən tamaşaçılar mütləq eşitmək istəyir. O boyda sualı necə verə bilirsən? Mən öyrəşmişəm, mən isə ləbel eləyib sponsorlarımız. İndi Nigar danışsın. Amma sən yavaş-yavaş cavab ver. Bunun kimi... İnşallah. Yadında qalmazsa təkrar edilmərəm. Yadımda qaldığı qədər ilə cavab verəcəm. Dedi, qalanım mən təkrar edəcəm. İnşallah ki, toy, bilirsiniz, işinə görə xəyamın şəhidlərimizin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərin ili çıxdıqdan sonra olacaq və əlbəttə ki, mənim heç bir ixtiyarım yox idi ki, onu toya tələsdirim. Və o da çox uzadıb gözlətmək istəmədi ki, yəni uzandıqca uzanır, söz-söhbət çoxalır filan. Onun üçün biz belə qərara gəldik ki... Yəni, səbəb təkcə problemlərin artması idi mi? Söz-söhbət idi mi? Yəni, əl çəkin, biz evləndik. Yox, tək o deyildi. Çünki bəlli bir artıq uzun müddət idi. Bildiyiniz kimi, qaynım-qaynatan da Bakıda qalmır. Tək olduğu üçün... Yəni, rəsmiləşdirmək lazım idi. Rəsmiləşdirmək lazım idi ki, çünki ailənin də halallığı olmalıdır, ailələrin halallığı olmalıdır. Və belə bir qərara gəldi hamı ki, nigah olsun o zaman... Toy şəhidlərimizin ili çıxdıqdan sonra olacaq. O da Allahdan xeyirlisi. İnşallah Allah deyən olsun. Düzdür, çox söz-söhbətlərə rast gəldik bu dönəmlərdə. Sevdanı buradan təbrik edirəm. Sevda xanım Yəhiyevanı. Allah onu da xoşbəxt eləsin. Toyunu elədik, o arzusunu həyata keçirdi, şükürlər olsun. Elə həyəcandan danışır ki, sanki həyatımızı elə yaşamalıyıq ki, sosial şəbəkə razı qalsın.